müstəqilliyin ilk illərində ölkəmizdə hökm sürən xaotik vəziyyətə son qoyulduqdan sonra xarici siyasət istiqamətləri müəyyən edilməyə başladı. Prioritetlər arasında Avropa İttifaqı xüsusi yer tuturdu. Geridə qalan 30 il ərzində ikitərəfli münasibətlər qarşılıqlı tanınma səviyyəsindən strateji əməkdaşlıq müstəvisinə qədər inkişaf yolu keçib. Azərbaycanla Avropa İttifaqı arasında münasibətlər 1996-cı il aprelin 22-sində tərəfdaşlıq və əməkdaşlıq sazişinin imzalanması ilə rəsmiləşdi. O dövrdən etibarən qurum Cənubi Qafqazda cərəyan edən proseslərin müzakirə platformalarından birinə çevrildi. İttifaq uzun illər Qarabağ probleminin ATT Minsk qrupunun himayəsi altında həllini dəstək ifadə edərək bölgədə iqtisadi əməkdaşlığa prioritetlik verdi və bir sıra layihələrin təşəbbüskarı oldu. 2018-ci il iyulun 11-də Prezident İlham Əliyev və Avropa İttifaqının o vaxtki rəhbəri Donald Tuskun iştirakı ilə tərəfdaşlıq prioritetləri adlı sənədə imza atıldı. Sənəd 2018-ci il sentyabrın 28-də Azərbaycan-Avropa İttifaqı Əməkdaşlıq Şurasının tövsiyəsi ilə qəbul edildi və qüvvəyə mindi. Bu hadisə həm də İttifaqın rəsmən Qarabağ məsələsinin ədalətli həlli prosesində iştirakə başladığının təsdiqidir. Avropa İttifaqı həm bölgədəki reallıqları qəbul edir, digər tərəfdən də Azərbaycanın bölgədə həyata keçirmək istədiyi layihələri və sülh məramlı missiyasını xüsusi olaraq dəyərləndirilir. Brüsseldə keçirilən görüşlərin nəticəsi olaraq Azərbaycanın irəli sürdüyü tələblərin Ermənistan tərəfindən qəbul edilməsi və daha sonra Ermənistan tərəfindən manipulyativ davranışların ortaya qoyulması istisna olunarsa, mahiyyət etibarilə Avropa İttifaqı bölgədə mövcud reallıqlar şərtlər daxilində bütövlükdə münaqişələrin, problemlərin olmamasında maraqlı kimi görünür. Bugün Avropa İttifaqı post-müharibə reallıqlarından çıxış edərək Azərbaycanın haqlı mövqeyinə və Ermənistanla münasibətlərin normallaşdırılması strategiyasına dəstək verir. Azərbaycan, Avropa İttifaqı, Ermənistan formatında baş tutan 3 görüş, həmin görüşlərdə regionda təhlükəsizliyin təmini üçün prioritetlərin müəyyən edilməsi təşkilatın əldə edilən anlaşmalarda qarant statusunda çıxış etdiyini göstərir. Ümumiyyətlə, Prezident İlham Əliyevin Brüsselə gerçəkləşən səfərləri bir daha təsdiq edir ki, Bakı və Brüssel arasında müxtəlif strateji istiqamətlər üzrə münasibətlərin dərinləşdirilməsinə maraq var. Çünki əməkdaşlığı qaçılmaz edən tək siyasi deyil, həm də iqtisadi əlaqələr, xüsusilə də enerji amilidir. Avropa Birliyinin və bütövlükdə Amerika Birləşmiş Ştatlarının regiondakı müttəfiqlərin enerji təhlükəsizliyinin formalaşması prioritetdir. Azərbaycan 2021-ci il Avropaya 9 milyard kub metrə yaxın mavi qaz nəql edib. 2022-ci ilin ilk ülübündə Avropaya nəql edilən mavi qazın həcmi 2,5 dəfə artırılıb. 2022-ci ildə Azərbaycan Avropaya 10 milyard kub metr mavi qazı nəql etmək niyyətindədir. Bu rəqəm Cənub Qaz Dəhlizi çərçivəsində ikinci mərhələdə 20 milyard kub metrə qədər yüksələcək və nəticə etibarən Azərbaycan Avropanın, xüsusən Cənubi Avropanın, Mərkəzi Şərqi Avropanın enerji təhlükəsinin formalaşmasının xüsusi töhfə verəcəkdir. Bəli, siyasi və enerji faktorları qərb mərkəzləri üçün vaz keçilməzdir. Və Ermənistanın Brüssel sülh gündəliyinin tələblərini pozması Avropada birmənalı qarşılanmayacaq. Rəsmi İrəvanın əvvəlki görüşlərdə əldə edilmiş anlaşmalardan imtina etməsi artıq bəzi dairələrdə Ermənistanın yeni müharibəyə çalışdığı şəklində interpretasiya olunur. Xüsusilə Nikol Paşinyanın Moskva səfərindən sonra intensiv xarakter alan hərbi ritorikasının faktiki Avropa İttifaqının vasitəçilik səylərini heçə endirmək məqsədinə xidmət etdiyi vurgulanır. Belə bir həssas anda Avropada ermənipərəst siyasətçilərin fəallaşması bir çox hallarda anti-Azərbaycan tezislərinin qabardılması təəssüf doğurur. Şübhəsiz siyasi bəyanatlarında erməni təəssüfkeşliyi daha çox hiss olunan Valeri Pekres, Marie Le Pen, Gerhard Schröder, Angela Merkel kimi populyar şəxslərin qeyri-həssas davranışı həqiqətən də Cənubi Qafqazda dərin problemlərə və hərbi eskalasiyaya yol aça bilər. O ki, qaldı Avropa Parlamenti, yaxud Avropa Şurasının erməni lobbisi və diaspora tərəfindən maliyyələşən korrupsiyaya bulaşmış deputatlara bu, Azərbaycan ictimaiyyəti üçün heç də təzə deyil. Hələ 44 günlük müharibədən öncəki dövrdə Lüksemburqdan olan Avropa Parlamentinin deputatı Frank Engelin, Parlamentin sabiq sədri Martin Schulz və sədr müavini Ulrike Lunacik'in ermənipərəst addımları
dırnaqarası erməni mədəni irsinə zərər vurulduğu barədə bu yaxınlarda qəbul edilən qətnamənin müəlliflərindən olan Hollandiyalı deputat Peter Van Dalin'in əsasız iddiaları hamıya bəllidir. Aşpa nümayəndəsi kimi tanıdığımız Almanyalı Christoph Strasser, Alman Bundestagının deputatı Frank Schwabe, Hollandiyalı Peter Omtzigt'in anti-Azerbaycançı şəbəkənin fəal üzvləri sırasında olduğunu nəzərə alsaq, onların davamçılarının da analoji xətt tutacağı, riyakarlıq edərək Ermənistana manipulyasiya üçün imkan yaradacağı şübhəsizdir. Bu şəxslərin siyasi fəaliyyəti hansı məzhəbə qulluq etdiyi haqda konkret faktlar var. Sadəcə onu vurğulamaq yerinə düşər ki, indiki şəraitdə ermənipərəst mövqeyi tutmaq, həqiqətin deyil, şantajın, dezinformasiyaların yanında yer almaq, bu siyasetçilerin kariyerlerinin sonu olacak. Çünkü artık zaman değişir. Ve Avropa İttifakına üzv ülkeler Azerbaycan'ı en yakın tərəfdaş statusunda görürler. Elbette Azerbaycan Avropa əlaqələrinin 30 illik keçmişində durğunluq mərhələləri sual doğuran məqamlar da olub. Əksər hallarda münasibətlərdəki soyuqluqlar erməni lobbisinin təxribatçı fəaliyyəti, qondarma məlumatlandırma siyasətinin fəsadları olaraq ortaya çıxıb. Lakin artıq erməni yalanları, məzlum erməni xalqı obrazı o qədər də effektiv deyil. Rəsmi Brüssel Azərbaycanla münasibətlərin 44 günlük vətən müharibəsinin yaratdığı yeni reallıqlar nəzərə alınmaqla qarşılıqlı mənfəətlərin ödənilməsi istiqamətində inkişafında maraqlıdır. Elzar Ağayev, Məmməd Bağır Eyvazov, Azərbaycan Televiziyasının Avropa Bürosu